Hal-hazırda qayıdırıq uşaqlarla maşın şovdan. Hansındakı aparıcı Murad da şovdur. Mən də göstərdim rap show və let's go dedim şeyri. Gangsta lady bomba şeydi, tam başqa şeydi. Dediyim fikirlər sənin beyninə qeydi. Qeymədi, fərqi yoxdur, bildi, bilmədi, silmədi. Amma qıraqdan baxdı, amma dinmədi. Görək həyatda gedəcək hansı başqa show. Bizim həyatımız bəzən deyir, ey yo, mənə qulaq as. Mən isə deyirəm, bir dəqiqə sənin üçün fərqi yoxmu? Yoxsa fərqi varmı, darmı? Dediklərim söyləyərim sənə, xiridarmı? Kimi çatacaq, yoxsa bunlar varmı? Səni darmı, çərçivəyə salıb edirmək. Mən isə çalışıram, heç vaxt etməyim səhv bil. Onlar burada qalsın. Kim nə istəyir, mən alsın. Kim istəyir, bax belə baxsın. Mən yolumu davam edirəm. Bunlar burada qalsın. Kim istəyir, ləzzət alsın. Ekranın o tayından baxsın. Mən isə bu tayda gedirəm. GS